Şimala baxırsınız, geridə bıraxdığımız günlərdən nələrin baş verdiyinə qısa nəzər salaq. MSK-nın qarşısında aksiyalar səngimək bilmir, dinç nümayişçilərə qarşı polis zorakılığı davam edir. Aşba məruzəçiləri hesabat yaydı, məşvərətçi Jalə Bayramova döyüldüyü halda ona qarşı cinayət işinin açıldığı deyilir. DTX Polad Aslanova həyat yoldaşı və qızı ilə təhdid edib. DTX-nın icra başçıları ilə bağlı əməliyyatı davam edir və digərlərə haqqında bir qədər ətraflı. Parlamentə növbədən kənar seçki bitən gündən namizədlər hər gün MSK qarşısında dinç aksiya keçirirlər. Onlar şikayətlərinin təmin olunmasını istəsə də buna nail ola bilmirlər. Bəzi hallarda isə özləri MSK-ya dəvət olunsalar da saatlarla gözlədilirlər və içəri buraxılmırlar. Namizədlər əllərində olan saxtakarlıq videolarını təqdim etdiyi halda həmin məntəqələrdəki nəticələrin ləğvini MSK təmin etmir. Mənim dairəmlə bağlı həyasızlığın həddi yoxdur. Mən bütün mətbuata istirəm. Sizə poçtun qəbzini təqdim eləmək istəyirəm. Çəkə bilənlər çəksin. 12 fevral tarixində şikayət göndərilib. 14 fevral tarixində fikir verin, əməkdaşın adına, familiyasına Məmmədova V. Örgəndiyimizə görə bu Məmmədova Vəfa xanım adlı bir əməkdaşıdır Mərkəzi Seçki Komissiyasının. Qol çəkərək 14-də qəbul edib. 14-də qəbul olunmuş şikayət, burada olan şikayət mənə 15-də bildiriblər ki, zaten kənara tullanmışıq, ona baxmayacaq. Məzəhər Pənahovda üstə gəl dünən 19-da 5 gün sonra elan verir ki, bizdə heç bir şikayət yoxdur. Bizim şikayətimizi Dairə Seçki Komissiyasına göndəriblər. Hansı Dairə Seçki Komissiyasına ki, o Dairə Seçki Komissiyasında ki, Dairə Seçki Komissiyasının sədri İskəndər Əliyevin 7 qohumu 7 məntəqədə müxtəlif partiyaların adından katib və sədr vəzifəsində çalışırlar. Artıq o dərəcədəyik ki, məktubumuzun 8 günə çatmasına belə sevinmiş bir haldayıq. Bugün səhər DSK-dan zəng aldım ki, şikayət ərizəm nəhayət ki, daxil olub və 3 gün ərzində baxacaqlarmış, mənə cavab verəcəklərmiş. Ümid edirəm ki, şikayətimin araşdırılmasında məni də dəvət edərlər. Yoldaş Fikrət Mustafayev. Həmin şikayət ərizəmin araşdırılmasında mütləq mənim iştirakımı, şikayətçi olaraq iştirakımı təmin etməyinizi sizdən tələb edirəm. Xahiş etmirəm, tələb edirəm mən sizdən. Dinç aksiya zamanı namizədlər polis tərəfindən zorakılığa məruz qalır. Aşba məruzəçiləri Azərbaycanda son hadisələrlə bağlı deyiblər ki, dinç nümayişçilərə qarşı polis zorakılığının artması bizi çox narahat edir. Məruzəçilər 9 fevral 2020-ci ildə keçirilmiş parlament seçkilərinin nəticələrinə etiraz edənlərin dağıdılmasına dair məlumatlara istinad edərək bəyanat yayıblar. Xüsusi dövlət mühafizə xidmətinə zor tətbiq eləmək ordunu xalqın üstündə istifadə edə bilməzsiniz. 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 İndi bizi... Ah deyirəm, get orada dur. Zorakılığa sor. Get orada. Ordunu halkın üstündə istifadə edə bilməzsiniz. Yerim keç orada dur. Əlimi çək. Gəlin, keçin bura. Keçin sərgi. Ay, kəllim, pleçonda otur mu? Keçin, bura sərgi. Keçin, bura başa olun. Zorakılığa sor. Gəlin, gəlin. Duracaq. Zorakılığa sor. Kaldırın, kaldırın. Sən şimdi görsən onu. Olmayacaq. Keç, bura. Hüquq müdafiəçisi Rəsul Cəfərov deyir ki, bu dəfəki seçkilərdə beynəlxalq qurumların hesabatları ötən seçkilərin hesabatlarına nisbətən daha çox tənqid oldu. Rəsul Cəfərovun sözlərinə görə ATƏT-in hesabatına sivil dünya ölkələri də istinad elədi və məlum oldu ki, Azərbaycanda tam şəffaf və ədalətli seçki keçirilməyib. Avropa Birliyinin xarici əlaqələr deməli, xidməti var. Həmin xidmətin ayrıca bir bəyanatı oldu. Seçkilərlə bağlı, həmin bəyanatda da əslində ATƏT-in gəldiyi nəticələrə istinad edilir və ATƏT-in deməli, tənqidlərinə və tənqidlərdən irəli gələn tövsiyələrinə dəstək ifadə olunur. Amma eyni zamanda da belə bir ifadə də var idi ki, Avropa Birliyi yeni seçilmiş parlamentlə əməkdaşlıqda da maraqlıdır və s. Bu da kifayət qədər həmin quruma qarşı tənqidlərə gətirib çıxardı. Və xüsusi bir şey də qeyd edeyim ki, ayrı-ayrı ölkələrin, xüsusən də Azərbaycanda səfirlikləri olan ölkələrin, məsələn, Amerika Birləşmiş Ştatlarının
Və nəticədə də həm də ABŞ Dövlət Departamentinin bəyanatı oldu. Onlar da aşağı-yuxarı ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosunun gəldiyi nəticəni dəstəkləmiş oldular. Yəni, belə deyək, dünya içimaiyyəti, sivil dünya əsas etibarilə ATƏT-in müşahidə missiyasının gəldiyi nəticələrə istinad etdi və təəssüf ki, bu nəticələr ürək açan deyil və onu göstərir ki, Azərbaycanda hələ də biz çox təəssüflər olsun ki, azad, ədalətli və demokratik seçkilər keçirə bilmədik. Məşvərətçi Jalə Bayramov və fevralın 9-unda keçirilən növbədən kənar parlament seçkilərində 76 saylı Lənkəran Astara seçki dairəsinin Lənkəran rayonu Şürün Kənd Mədəniyyəti evində yerləşən 16 saylı məntəqəsində səs hüquqlu şəxs olub. Həmin gün məntəqədə gördüyü qanun pozuntularını lentə alan Jalə Bayramova, Azadə Kərimova adlı bir nəfərin hücumuna məruz qalıb. Bir gün sonra Jalə Bayramova həkim müayinəsindən keçib. Boğulmadan onun bədənində bəzi xəsarətlər qalıb, başında şişlər əmələ gəlib, ağrılar isə bugünədək davam edir. Jalə Bayramova fevralın 9-unda başına gələnlərlə əlaqədar zərər çəkən qismində yerli polis şöbəsinə müraciət edib. Lakin MSK sədri Məzahir Pənahov deyir ki, onun özünə qarşı cinayət işi açılıb. Ondan sonra hətta mən özəl xəstəxanaya getdim, çünki məndə bu yolunmuş hissə var ki, orada dəhşətli dərəcədə ağrıyırdı. Yəni, uşaqlar belə hətta mən sığallama niyyəti əlini vurmaq istəyəndə də ağrı verirdim. Saçımı da daraya bilmirdim, çox çətinlik çəkirdim. Eyni şəkildə həm də psixoloji cəhətdən çox əziyyət çəkirdim və getdim çiftli hospitala. Orada da birinci sistemi köçürdülər, iki sistemdən və əlavə kiynədən ibarət idi. Ondan sonra axşam artıq yazdılar ki, gəlmə. Və həkim sağ olsun resepti vermişdi, evdə davam edirdi, məsələn, ağır sistemlərdir deyə, hansı ki, məsələn, burada göynəmələrdən şişlər yaranmışdı. Saçın elə yolunmuşdu ki, elə bərk yolunmuşdu ki, göynəmələrdən belə şişlər yaranmışdı. Və mən heç birini onları yoxlatdıra da bilmədim. Çünki belə başa düşdüm ki, heç bir özəl xəstəxana məni qəbul etmək istəmir. Çünki onlar mənə xəsarət kitabçasına adım yazdılar və daha sonra Daxişlər Nazirinə məlumat verirlər. Məlumat verən kimi də onlara tapşırırlar ki, onu götürməyin. Çünki mənim barəmdə hər hansısa bir xəstəxanadan gələcək rəy artıq ekspertizanın rəyini yalanlayır. Eyni şəkildə digər bu formada siyasi işlərdə də belədir ki, yəni hətta biz düşünürdük ki, adam xəbsxanada deyil, ekspert rəy belə rəy verir. Lakin hətta adamı çölə çıxardanda belə özəl xəstəxanalar belə tapşırıqla rəy vermirlər və yaxud da müalicəyə davam etmək istəmirlər. Dövlətə xəyanət ittihamı ilə həbs olunan jurnalist Xəbərman.com saytının təsisçisi və baş redaktoru Polad Aslanov fevralın 17-sində məhkəmədə ifadə verib. O bildirib ki, dövlətə xəyanət ittihamı saxtadır və heç bir əsası yoxdur. Qeyd edib ki, o 5 yaşlı övladı və həyat yoldaşı ilə təhdid edilib, hazır mətnə imza atmağa məcbur olunub. Antiterror şöbəsinin rəisi İlqar Əliyevin dövründən mənə təzyiq olunub. Hətta mən ailəmi dolandırmaq üçün kuryer işləmişəm, usta köməkçisi işləmişəm. İlqar Əliyevin bir telefon zənginə mən həmin iş yerlərindən çıxarılmışam və buna baxmayaraq yenə də mən dövlət MTN tərəfindən mənə təklif olunub bizlə işlə əməkdaşlıq et və mən bu əməkdaşlığı qəbul etməmişəm. Və hal-hazırda ki, Dövlət Təhlükəsizlik Xidməti dövründə də mənə əməkdaşlıq təklif olundu. Yazdığım Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının korrupsiya, rüşvət, monopoliya əməllərindən bəhs edən yazıları rüşvət qarşılığında silməyi və əməkdaşlıq təklif etdilər və mən bu əməkdaşlığı qəbul etmədiyimə görə məni şərləyərək həbs etdilər. Ötən həftə azərbaycanlı mühacirlər Almaniyada MSK-nın nəticələrinə etiraz, eyni zamanda namizədlərə dəstək olmaq üçün aksiya keçiriblər. Təşkilatçı Samir Qasımov bildirib ki, saxta seçkilərin arxasında birbaşa İlham Əliyev dayanır. MSK-nın nəticələrini əvvəlcədən İlham Əliyevin göstərişinə uyğun hazırlayıblar. Samir Qasımov deyib ki, namizədlərə olan polis zorakılığı da ölkə başçısının sifarişi əsasında həyata keçirilir. Stat. Əgər baş verənlərdən İlham Əliyev narahat olsaydı, o zaman seçkinin səhəri günü çıxış edib deməzdi ki, Azərbaycan xalqı seçkidən razıdır. Samir Qasımov İlham Əliyevi seçki saxtakarlığı etməklə Azərbaycan xalqının gələcəyini məhv edən cinayətkar adlandırıb.
Mərkəz Seçki Komissiyasının qarşısında 9 fevralda keçirilən parlament seçkilərinin saxta keçirilməsi ilə bağlı miting keçirilir. Biz də öz növbəmizdə Almaniyanın Nürnberg şəhərində Azərbaycandakı mitingə dəstək məqsədi ilə toplaşmışıq və seçkilərin ləğv edilməsi ilə bağlı etiraz edir. 9 fevral seçkilərində topa-topa bültenlərin atılması, karusel, Mərkəzi Seçki Komissiyasının məntəqələr üzrə təyin etdiyi sədrlər, yekişçiləri, tip işçilərinin bu oyuna alət edilməsinə etiraz edilir və ölkə boyu bütün məntəqələrdə saxtakarlıqlar olub və sosial mediada bu yayımlanıb hamısı. Bizim əsas tələbimiz bu seçkilər yenidən keçirilməlidir. Bütün indiki hal-hazırda dırnaq arası təyin olunmuşdur. Bütün deputatların ləğv olunmalıdır. Yenidən seçkilər keçirilərək savaddır. Xalqının sözünü Milli Məclisdə deyə biləcək şəxslər parlamentdə oturmalıdır. Biz də Almaniyanın Nürnberg şəhərində öz tərəfimizdən bizlərin Almaniya mühacirləri adından, Azərbaycan mühacirləri adından bu mitingə dəstək mitingi keçirdik. Bizim istəyimiz, məqsədimiz bütün parlament seçkilərinin ləğv olunmasıdır. Bütün məntəqələrdən səslərin ləğv olunmasıdır. Yenidən xalqın iradəsi ilə, xalqın iradəsini təmsil edən bir seçkilər keçirilməsidir. Bizim məqsədimiz parlamentdə, Milli Məclisdə oturan millət vəkilləri xalqın öz iradəsi ilə seçilməsidir və orada həqiqətən dırnaqarası deyil, xalqı təmsil eləmələridir. Dövlət Təhlükəsizlik Xidməti Neftçilər rayonunda icra başçısı İsmail Vəliyev də daxil olmaqla rayonun bir neçə vəzifəli şəxsini həbs etdiyini bildirib. Qurumun yaydığı məlumata görə İsmail Vəliyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə faktlarına görə onun birinci müavini Vurğun Əkbərov, ərazi idarəetmə və yerli özünü idarəetmə orqanlarının iş şöbəsinin müdiri Anar Cəfərov, memarlıq və tikinti şöbəsinin müdiri Vüqar Nağıyev, rayon mərkəzi xəstəxanasının baş həkimi Telman Zahidov, rayon təhsil şöbəsinin müdiri Əjdər Kərimov və digərləri rüşvət alma və ya rüşvət verməklə bağlı faktlara görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə şübhəli şəxs qismində saxlanılıblar. Bu həftəlik bu qədər. Görüşənədək.